Muradla Ülviyə ayrıldı. Son dəqiqə xəbərlər üçün kanala abunə olmağı unutmayın. Aktyorlar Murad İsmail və Ülviyə Xəlilbəyova ayrılıb. Milli Az olaya istinadən xəbər verir ki, bu barədə Ülviyə özü paylaşım edib. Biz bir qərar aldıq və bunu izləyicilərimlə bölüşmək istəyirəm. Mən və həyat yoldaşım heç bir zaman ailəmizlə gündəmdə qalmaq istəməmişik. Müəyyən səbəblər üzündən istəməsək də belə alındı. 6 il ərzində çox bu ailəni qorumaq üçün, uşaqlarımız üçün çox çabaladıq. Amma bəzən olmayanda olmur. Hər iki tərəfin razılığı və qərarı ilə övladlarımızın sağlam psixologiyası üçün münasibətimizi sonlandırdıq. Qərarımıza hörmətlə yanaşan hər kəsə təşəkkürlər.